Fikostar kanalından salam dostlar herkese. Bugün sizlere o Free Fire hakkında belə sözler deyənlere artık fakt ve sübutla cevap verməyin zamanı geldi dostlar. Bu videomuzda size öyle bir şey göstereceğim ki, yani hakikaten PUBG oyuncuları belə yazacak ki, halal olsun Free Fire'a. Ki Free Fire növbəti güncelləməsindən, yani İrəli səviyyə güncəlləməsindən gedir söhbət. Bu adi bir güncəlləmələr deyil, silah falan güncəlləmələr deyil. Çox uzatmadan keçək əsas videomuza. Sonra da izleyin və yorumlarda fikrinizi bildirin. Keçid aldıq oyunumuza dostlar. Hələ indidən çox da bilinmir nədir, amma az da olsa qrafikadan hiss olunur. Düşüş dəyişib, düşüşü hal-hazırda izləyirik. Daha çok böyle effektli bir şeydi, yani tamam başka bir şeydi tabi. Başlangıcından bilinir ki hakikaten de başka bir şeydi. Kaçış, hoplanış tərzi, dayanmaq, çok şey değişiklikler. Hatta adama buranda güllə belə çıxır dostlar silahdan. Tavayla gəlir üzerine. Yəqin bot oyuncular artık belədir dostlaşmaz. Oy da adamın düşüşünə bax. Başka bir şeydi, tamam başka bir şey olubdu. Oyun oyunluqdan çıxıb, tamam başka bir şey. O grafikaya bak, göydə uçan quşlara belə bak. Her şey var da. Özü burada adamın ölüləri loot olmur dostlar. Həqiqətən də canlı şəkildə ölü olur yerdə. Üzərinə gedib loot deyirsən. Oy da adamın düşməyini gördünüz dostlar. Daşın arxasından falan çıxmaq. Nə bilim, ve beləcə canlı şəkildə ölü olur yerdə. Gedib üzərini loot deyirsiniz. Qaçış, qaçış falan hamısını dəyişiblər. Artıq P90'dır bu, hə P90'dır. Dostlar, oyunun beta sürümünə baxırıq. Ona görə oyunun hələ ki səsini aça bilmirəm. Çünki səsini açsam, mənə dedilər ki, telif haqqı səbəbiylə video izlənməyə açıq ola bilməz. Ona görə səsi bağlı oynayırıq deyə silahın səslərini eşidə bilmirik. İnşallah bunu mən rəsmi Garena şirkətinin özünə yazıb bu beta oyunu götürmüşəm. Xahiş edib almışam onlardan ki, bəs ki yayıncılara bezmişik də OG, PUBG, PUBG, grafika, grafika deyənlərə. Mən bilirdim belə bir bu grafikada oyun hazırlanır. Ona görə sizə görə dostlar, sizə görə artıq neçə dəfələrlə yazdım, gmail, email, hamzını yoxladım, axırı TikTok səhifəmdən yazanda sağ olsunlar. Garena şirkəti cavab verdi və bu videonun beta sürümünü mənə video olaraq atdılar. Hələ hazır deyil, sadəcə beta sürümüdür. Test məqsədləri üçün arada istifadə olunur. O nədir, krono karakteridir? Oy da. Divarın arxasından vurmağa bax. Oy da. Adamın düşməyini gördünüz dostlar. Qışqırtı olacaq da. Düzdür. Minimum yenə bu da bu oyunda 3-4 GB RAM və daha çox RAM'a üstünlük verəcəkdir. Yəni bu da o deməkdir ki, təəssüf ki, zəif telefonu olan dostlarımız bu oyunun beta versiyasını oynaya bilməyəcəklər. Çox təəssüf. Pompalı bu pompalı, oy da çox effektli, güclü, çox dəhşət bir şey dostlar. Dostlar, videonun davamı gəlsin deyənlər yoruma yazsınlar part 2 üçün. İnşallah video 20.000 izlənməyə çatsa part 2-ni sizə təqdim edəcəm. Bunun üçün sizin üçün yenə yazıb xahiş edəcəm part 2 üçün mənim beta sürümün videosunu atsınlar. İzləmədə qalın, takibdə qalın. Bu və daha artıq videolar üçün bizə dəstək olmağı unutmayın. Sağ olun.